Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Afaq Bəşirqızı ilə bağlı yeni xəbər. Xalq artisti Afaq Bəşirqızı ötən gün həyat yoldaşı ilə görüntülənib. Günün xəbərləri axşam Aza İstinadla xəbər verir ki, aktrisa Əbu Şəhərdə Ə komandasının tamaşasını izləməyə yollanıb. Həyat yoldaşı Əhməd Təhməzov da A Bəşirqızını gecədə tək qoymayıb. Aktrisa eyni zamanda yeni saç düzümü ilə də diqqət çəkib.